Sen şeyi seslenir. Əziz uşaq, sən azadsan. Torpağında yağı gəzmir. Dağlarının zirvəsində o qara bulutlar əsmir. Səni azad etmək üçün bil ki, dastan yazılıbdır. Əl uzadan düşmənlərin məzarlar qazılıbdır. Bundan sonra xarı bülbül qorxa-qorxa atmayacaq. Qədim Şuşa qalasına düşmən ayaq basmayacaq. İsə bulağı gözündən bir də qan yaş tökməyəcək. Şuşada adam Şuşanın adamları yuvalarından didərgin düşməyəcək.